Salam, hər vaxtınız xeyir olsun. Yeni mənzil çəkib təqdim edirik sizə. Xırdalan şəhərinin tam mərkəzində Heydər Parkının qarşısında. 16 mərtəbəli binanın 2-ci mərtəbəsindədir. Qazlı, qıpçalı bir binadayıq. Giriş koridor isti pol yığılıbdır. Burada böyle bir geniş sanitar qovşağı var. Duş kabini için yer ayrı yığılıbdır. Burada böyle bir yatağı otağı var. Geniş bir yatağı otağı da. Xırdalan şəhərinin tam mərkəzindədir. Qazlı, qıpçalı bir binadadır. Ümumi sahəsi 64 kvadrat yarımdır. Qiyməti 65 min manata satışa çıxıbdır. Burada belə bir qonaq otağı var. 2 otağa düzəlmə bir mənzildir. Burada isə belə bir mətbəx yarımdır. Mətbəxdə isti pol işlənilibdir. Kanalımıza abunə olmağı unutmayın. Mülkün satılmasında yardımcı ola bilərik. Tez bir zamanda mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik.